Axşamınız xeyir olsun. Lider televiziyasının efirində Panoram analitik verilişinə baxırsınız. Biz bu verilişdə adətən dünyanın gündəmindəki əsas hadisələri müzakirə edirik. O cümlədən də bölgənin və ümumiyyətlə Azərbaycanın ətrafındakı maraqlı hadisələrdən danışırıq. Hazırda isə belə hadisələrin bir nömrəlisi uzun fasilədən sonra Azərbaycanla Ermənistanın arasında nəhayət ki, Qarabağ danışıqlarının bərpa olunmasıdır. Ötən həftənin ortalarında nəhayət ki, Paşinyan Ermənistanda hakimiyyətə gələndən sonra ilk dəfə olaraq Azərbaycan-Ermənistan danışıqları bərpa olundu. Bunun özü düzdür, bir hadisə idi. Çünki Paşinyan hakimiyyətə gələndən sonra belə bir tezis ortaya qoymuşdu ki, o, Qarabağ ermənilərinin adından danışa bilməz. Məni Qarabağ erməniləri seçməyiblər, Paşinyan bəyan etmişdi. Buna görə də Azərbaycan danışıqları Qarabağla aparmalıdır. Azərbaycan qəti şəkildə bir neçə dəfə ən yüksək səviyyədə buna etirazını bildirəndən sonra nəhayət ki, Ermənistan geriyə addım atdı və cənab Əliyevlə Paşinyan Viyanada danışıqlar masasının arxasına oturdular. Gəlin görək, proses necə keçdi, nələr baş verdi, ondan sonra studiyaya qayıdacaq. Viyanada Ermənistan və Azərbaycan liderləri arasında keçirilən ilk rəsmi görüş əvvəla onu göstərdi ki, Paşinyan indiyədə danışıqlar masasındakı sənədlərdə əks olunduğu kimi ilkin mərhələdə Qarabağ ətrafındakı 5 rayonun qaytarılması məsələsinin müzakirəsindən qaçır. Hətta məlum olub ki, erməni cəmiyyətinə güya Viyana danışıqlarından İrəvanın qalib çıxdığını göstərmək üçün Paşinyan görüş ərəfəsində Xarici İşlər Naziri Mlaçakanyanı Moskvaya Rusiyalı həmsədr İqor Popovla gizli görüşə göndərib ki, Azərbaycan lideri ilə ilk rəsmi danışıqlardan sonra vasitəçilərin verəcəyi bilgə bəyanata Ermənistan üçün qənaətbəxş tezislərin salınmasını, eləcə də 5 rayon mövzusuna toxunulmamasını xahiş etsin. Lakin bu gediş baş tutmayıb. Görünür, ərazilər qarşılığında sülh formuluna yayınmaq üçün Paşinyan müxtəlif üsullar əl atır. Elə düşənbədəki razılıq əsasında aylardır qorunan atəşkəsin məhz Viyana görüşündən 2 gün əvvəl pozulması da göstərdi ki, mövcud status-quo-nu saxlamaq üçün Paşinyan da sələfləri kimi diqqəti bu məqama yönəltməyə çalışır və bəyan edir ki, güya danışıqlar prosesində yeni olduğuna görə nizamlama barədə kifayət qədər məlumatlı deyil və vaxt lazımdır. Halbuki hələ seç sanksiyanın müxalifliyi dövründə az qala Qarabağ münaqişəsi üzə baş ekspert kimi silsilə yazılar buraxırdı və işğal siyasətinin Ermənistanı geriyə atdığını deyirdi. Amma Viyana görüşündən sonra hazırki mərhələdə erməni tərəfi onu maraqlandıran bütün suallara cavab alıb deməklə, Paşinyan yəqin ki, daha məlumatsızlıq kartından istifadə edə bilməyəcək. Deməli, bütün danışıqlar prosesini sıfır nöqtəsinə qaytarmaq üçün yeni destruktiv gedişlər lazımdır ki, bu da özünü çox gözlətmədi. Viyana görüşündən cəmi bir gün sonra Ermənistanın müdafiə naziri David Tanayan bundan sonra ərazi qarşılığında sülh formulunu yeni ərazilərin işğalı üçün yeni müharibə formulu ilə əvəzləyirəm və heç bir ərazi güzəşti olmayacaq kimi sərsən bəyanat verdi. Paradoks da odur ki, Azərbaycanın öz ərazilərini güc yolu ilə işğaldan azad etmək hüququ barədə səsləndirdiyi bəyanatların sülh prosesinə xələl gətirdiyini deyən Paşinyan, Müdafiə Nazirinin sözlərini dəstəkləyərək, riyakarcasına Tanayanın bu fikirlərinin nizamlama prosesinə heç bir kölgə salmadığını bildirdi. Amma maraqlıdır ki, Viyana görüşündən təqribən bir ay əvvəl keçirdiyi mətbuat konfransında Paşinyan, tərəfdaşlarımız hesab etsək ki, münaqişənin həlli ilə bağlı hansısa yerdə mövqeyimiz çox sərtdir, onda bu mövqeyimizi yumşalda bilərik, demişdi. Görünür, bu bir ay ərzində ya Paşinyan hansısa qüvvələrdən dırnaqarası zəmanət alıb, ya da artıq reallıqdan tamamilə uzaqlaşdığı üçün Viyana görüşündən sonra bu cür sayaqlamağa başlayıb. Bəzi ekspertlərə görə İrəvanın indi heç bir ərazi güzəşti olmayacaq deməsi Qarabağ münaqişəsinin həllini istəməyən Rusiyanın təlimatıdır. Lakin orası da var ki, sühməramlar məsələsinə və Azərbaycanı öz orbitinə daha çox yaxınlaşdırmaq üçün yalnız 5 rayonun qaytarılmasında hamıdan çox elə Moskva maraqlıdır. Bütün bunlara rəğmən isə münaqişənin nizamlanmasına bir fakt dəyişməz olaraq qalır. Azərbaycan beynəlxalq hüquqa uyğun olaraq işğal altındakı torpaqlarını müharibə yolu ilə geri qaytarmaq ixtiyarını özündə saxlayır. Bunu aprel döyüşləri də sübut etdi. Əslində geniş bucaqdan baxsaq, Paşinyanın geriyə addım ataraq danışıqlar masasının arxasında əyləşməsi özü Azərbaycanın bir üstünlüyü sayıla bilərdi. Bundan başqa, cənab Əliyev dəfələrlə bildirmişdi ki, danışıqların ancaq substantiv, yəni nəticəyə yönəlik olacağı təqdirdə danışıqlara gedəcək. Bu iki məqamı nəzərə alsaq, bəli, Azərbaycanın Viyanada artıq preventiv olaraq hansısa diplomatik üstünlüklər əldə etməsini söyləyə bilərik. Amma buna baxmayaraq, danışıqlardan dərhal sonra Ermənistanın müdafiə naziri David Tonoyan çox sərsəm sayıla biləcək hərbi ritorikaya köklənmiş açıqlamalar verdi. Bu nə idi?
Viyanada nə baş vermişdi və Viyanada baş verənlər bundan sonra Qarabağ nizamlamasına necə təsir göstərə bilər? Bu haqda ekspertlərimiz baş verənləri sizin üçün izah eləyəcəklər. Əvvəlcə buyurun görün studiyamızdakı qonaqlarımız kimlərdirlər? Tofiq Zülfüqarov, Azərbaycanın sabiq xarici işlər naziri, Azərbaycan Respublikasının fövqəladə və səlahiyyətli səfiri. Stat, Tanayan və Paşinyanın bəyanatı Ermənistanın Viyana görüşünə əsl mövqeyini və münasibətini göstərdi. Rasim Musəbəyov, millət vəkili, fəlsəfə elmləri doktoru, politoloq. Stat, Ermənistan-Azərbaycan danışıqların yeni raundu başladı, lakin barıt quru saxlanmalıdır. Cavanşir Feyziyev, millət vəkili, fəlsəfə doktoru, Avropa İttifaqı Azərbaycan Parlament Əməkdaşlıq Komitəsinin həmsədri. Stat, danışıqların formatı və əsas prinsipləri ətrafında Ermənistanın manipulyasiya imkanları tükənib. Substantiv danışıqlar qaçılmazdır və burada Avropa İttifaqının rolu daha da gücləndirilməlidir. Sahil İskəndərov, politoloq, Lider Televiziyası Analitik Araşdırmalar Redaksiyasının rəhbəri. Stat, tənzimlənmə prosesində Azərbaycan obrazlı desək, qamçı və kökə siyasətindən istifadə etməlidir. Yəni, Ermənistan rəhbərliyinin sözlə başa düşmək istəmədiyi həqiqətlər ona hərbi təzyiq vasitəsilə çatdırılmalıdır. Rəsim müəllim, gəlin sizdən başlayaq. Viyanada nə baş verdi? Bu hadisənin özü nə idi və mahiyyəti nə oldu? Mahiyyətini siz elə girişdə açdınız. Demək olar ki, uzun fasilədən sonra Azərbaycan, Ermənistan Dağlıq Qarabağ konfliktinin həlli ilə bağlı danışıqları bərpa etdi. Yəni, demək olar ki, bir il ümumiyyətlə danışıqlar aparılmırdı. İndi xarici işlər nazirləri görüşürdülər, nəsə müzakirə edilər, yəni danışıqların bərpası ilə bağlı. Ayaq üstü cənab prezident Paşinyanla indi bir neçə dəfə görüşüb. Ancaq onu danışıq adlandırmaq mümkün deyil. Əslində, gözlənilirdi ki, Serj Sarkisyan öz hakimiyyətin baş nazir şəklində möhkəmlənəndən sonra bu danışıqlar hələn bir il bundan öncə bərpa olunmalı idi və kifayət qədər sürətlə aparılmalı idi. Sarkisyanla. Ancaq oradakı o dəyişikliklər, hakimiyyət dəyişikliyi gətirib ona çıxartdı ki, ermənilər bir ildə özləri üçün elə bil ki, fasilə əldə etdilər. Ancaq ondan sonra yenə də Paşinyanın o, elə deyək, qeyri-ciddi davranışı, hansı bir təkliflərlə, tələblərlə çıxış etməsi bu danışıqları ləngidə bilərdi, ancaq bu ermənilər üçün kifayət qədər Paşinyan üçün də baha başa gələ bilərdi. Və ona izah etdilər ki, get və danışıqlarda iştirak et. Danışıqlar bərpa olunub və ermənilərin Paşinyanın istədiyi kimi o danışıqları sıfıra və təzədən başlamaq cəhdi də qəbul olunmadı. O danışıqların, bunların istədiyi şəkildə danışıq formatında dəyişdirilməsi, yəni Dağlı Qarabağ nümayəndəsini gətirib o masa arxasına oturtmağı təkcə onlara legitimlik vermirdi. Eyni zamanda imkan verirdi erməni tərəfə bütün o vaxta kimi işlənilən məsələləri kənar atıb təzədən müzakirələrə başlamağı sıfırdan belə bir tələblərlə çıxış edə bilər. Bunlar rədd olundu və danışıqlar bərpa olundu. Rəsim müəllim, siz belə bir cümlə işlətdiniz ki, Paşinyana izah edədilər ki, get və danışıqlarda iştirak et. Söhbət daxili siyasətdən gələn bir izahdan, təsirdən gəlir. Xeyr, yəni indi hər halda erməni mətbuatında da yazırdılar ki, Viyana görüşündən qabaq Ermənistanın xaricilər naziri Naskanyan cümmüşdü Moskvaya Lavrovdan təlimat alırdı. O dedi ki, danışıqdan qaç söz başımız ağrıyacaq. İndi o danışığa gəlib, o danışıqlarda özünü necə aparacaq, bu ikinci məsələ idi. Ancaq bəhanələr axtarıb və qabul, heç kəs tərəfindən qabul olunmayan bəhanələrdən, danışıqlardan boyun qaçırsanız, başınız ağrıyacaq. Bunlar üçün gəldilər danışığa da. Cavanşı müəllim, Viyana danışıqlarından bir gün sonra Ermənistanın müdafiə naziri David Tonayan Amerikada erməni icmasının nümayəndələri ilə görüşəndə belə bir qalmaqallı fikir səsləndirdi. Danışıqlardan bir gün sonra dedi ki, indiyə qədər ərazi əvəzində sülh formulu var idi. Amma biz bu formulu indi dəyişməliyik. Biz müharibəyə başlasaq daha çox ərazilər tuta bilərik Azərbaycandan. Tonyanın Viyanadan bir gün sonra bu bəyanatı səsləndirməyində məqsəd nə idi? Yazılana görə o bu bəyanatı diaspora ilə görüşündə səsləndirib və məhz o harada səsləndirdiyindən çıxış edərək mən belə hesab edirəm ki, bu bəyanatı səsləndirməkdə məqsəd sadəcə onlardan
daha çox maddi dəstək almaq idi. Amma əlbəttə tanıyan əgər bir mütəxəssis kimi, bir peşəkar hərbiçi kimi danışmalı olsaydı, hərbiçi əlbəttə... Hərbiçi deyil, peşəkar hərbiçi deyil. Elə ona görə deyirəm, bu peşəkar hərbiçi olmadığından belə, yəni el arasında deyildiyi kimi ağlına gələni danışa bilər. Və o, onun qeyri-rəsmi bir atmosferdə, qeyri-rəsmi bir şəraitdə dediyindən, o belə gülüncdən başqa heç nə doğurmaz. Amma əslində bir ölkənin, müdafiə nazirinin belə sərsəm bir bəyanat səsləndirməsi əlbəttə yaratmaz bir işdir. Yəni, bu Ermənistan hökumətinin, bugünkü Ermənistan hökumətinin qarşıda duran problemləri həll etmək iqtidarında olmayacağını göstərir. Ermənistan kimi bir hökumətin hərbi naziri öz hərbi qüvvələrinin bugünkü durumu ilə maraqlanmalı, onların haqqında öz soydaşlarına, əgər o diaspora ilə görüşürdüsə, danışmalı idi. Nəinki belə təhdid edici bəyanatlar səsləndirmək və o bəyanatları kimin ünvanına səsləndirir. Əgər bizə işitdirmək istəyirsə, biz onların gücünü hamdan yaxşı bilirik nəyə qadır olduğunu. Bu, öz vətəndaşlarına izah etməli ki, niyə ordu bugündədir, niyə 30 il ərzində ordu talan olunub və hal-hazırda Ermənistanda qaldırılmış cinayət işlərinin bir çoxu hərbidə baş verən qanunsuzluqlarla bağlıdır. Ona görə mən bunu çox qeyri-ciddi bəyanat hesab edirəm və sözsüz bu bəyanatın Viyanada aparılan danışıqlara heç bir təsiri yoxdur. Bu, sadəcə çox qeyri-ciddi bəyanat kimi eşidildi və dərhal da unuduldu yəqin ki. Amma Viyanada başlanmış danışıqlar, mən hesab edirəm ki, bu Dağlıq Qarabağ münaqişəsinin çözülməsində yeni bir mərhələnin başlanıcıdır. Ən azı ona görə ki, bugünə qədər danışıqlar masasının arxasında oturan və Ermənistanı təmsil edən adamlar bu münaqişədə maraqlı olan tərəflərdən biri tərəfindən təyin olunmuş insanlar idi. Amma yenə də nisbətən müqayisədə bu dəfə danışıqları aparan şəxs Ermənistan tərəfindən seçilmiş şəxsdir. Ona görə də mənə elə gəlir ki, bugünkü vəziyyətdə danışıqların bu mərhələsində daha nəticəli, daha substantiv müzakirələr gözləmək olar. Tofiq müəllim, danışıqlardan sonra Azərbaycanın dövlət başçısı İlham Əliyevlə Rusiya prezidenti Vladimir Putin arasında telefon danışığı oldu və verilən rəsmi xəbərə görə telefon danışığı zamanı Qarabağ problemi konkret olaraq Viyana görüşü müzakirə olunub. Siz Xarici İşlər Naziri kimi Qarabağ nizamlaması ilə bağlı böyük bir təcrübəyə maliksiniz. Əgər burada bir diplomatik sir yoxsa, bəlkə açıqlayasınız, belə danışıqlarda adətən dövlət başçıları nəyi müzakirə edirlər? Birinci məsələyə toxunmaq istəyirəm, yəni danışıqların yeri ümumi Ermənistan-Azərbaycan konfliktində. Təəssüflər olsun ki, artıq uzun müddətdir ki, danışıqlar, Azərbaycanın əsas məqsədi olan torpaqların azad olunması olan bir hədəfə üçün, yəni bunu həll eləmək üçün vasitə deyil. Bunu açıq danışaq. Çünki danışıqlarda gərək iki tərəfin iştirakı olsun, iki tərəfin istəyi olsun. Amma Ermənistan tərəfi açıq əşkar öz bəyanatında bu görüşdən də qabaq, ondan da qabaq, bəyan eləyiblər ki, onlar sülhü torpaqlara dəyişən deyirlər. Əgər onlar torpaqlara dəyişən deyirlər, deməli, Azərbaycanın orada iştirakı bir növ mənasız olur. Çünki bizim orada iştirakimiz torpaqları, işğal olmuş torpaqları azad etməkdir. Və bu baxımdan, yenə də deyirəm, danışıqlar artıq təəssüflər olsun ki, uzun müddətdir ki, onlar sadəcə olaraq İki tərəf arasında gedən, müxtəlif sahələri əhatə eləyən rəqabət kimi, o meydan kimi qəbul olmalıdır. Yəni, hər tərəf onu istifadə eləyir öz təbliğatı işində. Azərbaycan tərəfi də həmçinin. Çünki əsas məqsəddən biri, bunu da açıq danışaq, heç kəs gözləmirdi ki, orada elə bir danışıqlar olacaq ki, bunun nəticəsində torpaqlar azad olur. Əsas məqsədlərdən biri, bəlkə də əsas məqsəd, ondan ibarətdir ki, Ermənistanın işğalçı, anneksiyonist siyasətini ifşa eləyək və Azərbaycan buna nail oldu. O məsələ ki... Telefon danışığı. Telefon danışıqlardan qabaq bir mövzunu da istəyirəm, şərh eləyəm. Deməli, format barəsində çox danışılır, amma indiki olan formatın yaradılmasında mən canlı şahidi olmuşam.
Bu format 98-ci ildə aprel ayında Rusiya tərəfindən təşkil olunmuş prezident tatilində baş verən görüşdə yaranıb. O vaxtları seçiləndən sonra Robert Kaçıran xahiş elədi ki, onu Heydər Əliyev yəni, görüşsün və qəbul eləsin ki, o onu bir prezident kimi və danışıqlarda tərəf kimi tanısın. Bu görüş təşkil olunub və bu görüşdə iştirak edən prezidentlərdən başqa xarici işlər nazirləri də olub. Yəni, 4 adam orada var idi. Və söhbət belə olub ki, Kaçıran deyib ki, çox yaxşı ki, mən sizlə birbaşa danışmağa imkana nail oldum və mən əminəm ki, sizin kimi müdrik bir siyasətçi və mən istəyirəm o tövbəsini verim ki, biz sülhə nail olaq. Bu, onun sözləridir. Və dedi ki, bizə heç kəs lazım deyil. Elə biz bir-birimizi bu formatda əgər danışsaq, mənə elə gəlir ki, hansısa real nəticələrə nail ola bilərik. Cənab Prezident Heydər Əliyev müsbət baxdı bu məsələyə və dedi ki, mən də tərəfdarıyam ki, biz açıq olan məsələləri müzakirə eləyək və birbaşa bizim danışıqlarım olsun. Çünki Kaçıran dedi ki, mən həm Ermənistanı təmsil edirəm, hamımız başa düşürük ki, konflikt iki dövlət arasındadır və bu söhbətin nəticəsində təzə bir format yaranıb. Və bu format artıq bildiyiniz kimi 20 il fəaliyyət göstərir. Təəssüflər olsun ki, bu format real nəticə vermədi. Amma yenə də deyirəm, bu təklifi elə bir bu görüşdə formalaşıb və ondan sonra Minsk qrupası da bu formatı qəbul edib və 20 il ərzində bu danışıqlar bu çərçivədə keçirdi. Amma yenə də deyirəm, format məsələsi əsas məsələ deyil. Çünki Paşinyanın ikinci bəyanatı daha böyük əhəmiyyət kəsb edir. Çünki onun formulası ki, sülhə biz torpaqları dəyişmirik. Deməli, bu Minsk qrupanın mandatı, yəni onların vəzifəsi ləv eləyib. Çünki Minsk qrupa nəyə görə yaranıb? Çünki işğaldan sonra Minsk qrupaya elə vəzifələr təvalə olunub ki, onlar bu işğalı aradan götürüb Minsk konferansının açılışına şərait yaratsınlar. Amma gördüyünüz kimi, hələ Vena görüşündən qaba artıq Paşinyan onun bəyan elədiyi mövqe, demək olar ki, bu danışıqların heç bir nəticə vermədiyini göstərdi. Və demək olar ki, belə deyək, o təlimatlar ki, siz dediniz, Lavrovun təlimatlar verir, təlimatlar nəyə aiddir? Yəni, danışıqların real, substantiv gedişinə mi? Yox. Əsas məqsəd ondan ibarət idi ki, və həmsədirlərin, bəzilərinin əsas məqsədi ondan ibarətdir ki, o görüntü ki, var idi danışıqların. Yəni, danışıqlar gedir, onları, proses gedir. Onları da təzədindən göstərmək. Azərbaycanın indi məqsədi və vəzifəsi nədən ibarətdir? Yenə də deyirəm, təbliğatı baxımdan ermənilərin bu sadaladığı səhifləri istifadə edib onların mövqeyini ifşa eləmək. Yəni, bu real, belə deyək, baxışdır və təhlildir. Aydındır. Sahil müəllim, bu Tofiq müəllimin fikirlərində bir qədər, mən beləyim, haqlı pessimizm var idi. Amma Viyana görüşündən sonra... Realizm mən deyərdim. Pessimizm yox, realizm. Pessimizm doğuran realizm, bəlkə belə deyək. Yəni, pessimizmdən doğan realizm. Realizmdən doğan pessimizm. Və yaxud da hər nəsə axır ki, belə bir şey var idi. Amma Viyana görüşündən sonra belə bir fikir səsləndirildi ki, nazirlərə bu prosesin davamını, yəni növbəti görüşü hazırlamaq üçün təlimatlar verilib. Əgər bu təlimatlar verilibsə, demək olar ki də, yəni hansısa bir nəticə var ki, ona əsasən sonraki görüşü hazırlanılır. Yox, mən açığı Tofiq mənimlə çox razıyam. Burada bütün həmkarlarım dediyindən də razıyam. Mən düşünmürəm ki, orada bir ciddi nəticə var. Nəticə yoxdur. Amma bilirsiniz necədir? Bu proseslərin özü indi burada iştirak edənlər özləri, məsələn, kifayət qədər məndən də peşəkar, yəni siyasət aləminin adamlarıdırlar, böyük siyasətin adamlarıdırlar. Kifayət qədər məşğul olublar bu məsələlərlə. Razım müəllim, hörmətli Razım müəllim, müəllimim olub mənə dərs deyib, yəni bu prosesləri biz o vaxtda müzakirə eləmişik. Yəni, geniş mənada Razım müəllim hamımızın müəllimi. Yox, yəni ki, birbaşa müəllim, yəni ki, pedagog olub əsil bu məsələləri o vaxtda hələ 90-cılar müzakirə eləmişik. Bilirsiniz məsələ necədir? Sadəcə bir daha mən əmin oluram ki, belə prosesləri doğrudan da biz
Nə qədər istəsək də, istəməsək də, tələssək də, tələsməsək də, bilirsiniz, bu artıq elə bir bu problemi elə bir uçuruma yuvarlayıblar ki, yəni biz duraq deyək ki, burada yox, mütləq bu nəticə olmalıdır beşinə. İstəsək də, istəməsək də, biz müəyyən mənada diplomatik səviyyədə də işi davam etdirməliyik. Və mən düşünürəm ki, o baxımdan, misal, sizin cavabınıza cavab verəndə, mən düşünmürəm ki, orada bir ciddi bir nəsə, bir nəticə olub. Sadəcə olaraq, Tofiq mənim də dedi, burada həmkarlarımız da dedi, sadəcə olaraq, bir ildən sonra, yəni bir ildən sonra göstərilir ki, nəticə budur. Ki, yəni danışıqlar prosesini, belə deyək də, təmiz belə o uçuruma yuvarlamaqdan biz qaldırdıq. Yəni, bir il, il yarım bu elə bir münaqişədir ki, buradan bağlı yəni, bütün diplomatik səylər əslində çox intensiv olmalıdır. Hə, yəni, bu yoxuydu. İndi bax, nəticə kim ancaq budur. Hə, onun da kontekstində hə, Xarici İşlər Nazirlərinə tapşırıq verilir ki, tapşırıq verilir ki, hə, bunlar yenə o iki tərəfli təmasları, ünsiyyəti həmişə saxlasınlar, danışıqlar aparsınlar. Amma yenə deyirəm, bu danışıqların konkret, yəni ki, o tematik müstəviyə çıxmasının çıxması ilə bağlı mən düşünmürəm ki, orada bir nəticə var. Yəni, görünmür, bu görünmür. Və eyni zamanda, ilk növbədə, orada biz düzdür, Tanayanın o bəyanatından bağlı biz danışdıq. Amma fikir verin, Paşinyan oradan çıxandan sonra dərhal açıqlama verir. Yəni, belə deyə də, dərhal indi bir 3 saatdan sonra, 5 saatdan sonra, indi İravanda mı gəldi, verdi, nədir? Hələ Tanayandan qabaq, Tanayandan qabaq. Mən düşünürəm ki, bu iki bəyanat bir-birindən bağlı. Niyə nəticəsizdir? Baxın. Paşinyan birinci orada açıqlama verdi ki, biz, yəni biz tərəf, erməni tərəfi orada, belə deyək də, istədiyi bütün, onu maraqlandıran bütün suallara cavab almadı. Bu bir. İkinci, sonra arxasınca vurğuluyor. Düzdür, orada danışıqlar getdi, Dağlıq Qarabağ tərəfi, sözsüz ki, o separatçı qurumu nəzərdə tutur, onun stol arxasına qayıtmasıyla bağlı tərəflər razılıq əldə eləmədilər, amma biz bu məsələyə qayıdacaq. Biz deyəndə sözsüz ki, Azərbaycan nəzərdə tutmur. Yəni deyək ki, biz yenə bu məsələni qaldıracaq. Və orada çox maraqlı bir şey var. O suallarla bağlı ən çox Madrid prinsiplərini orada vurğuluyor. Orada mən belə bir məntiqi, yəni sətir arxası belə, arası belə oxunur ki, bu dəqiqə Paşinyanın ölüb qaldığı, bu dəqiqə bütün hərəkətləri Tofiq müəllim düz deyir. Mən razıyam ki, orada danışılan formatı deyil. O, ümumiyyətlə istəyir məsələni o elə bir kontekstdə yönəlsin, səbkə yönəlsin ki, ümumiyyətlə Madrid prinsipləri anlayışını ortadan çıxartsın. Çünki Tofiq müəllim bir dəfə, Hörmət Tofiq müəllim burada bu studiyada Madrid prinsiplərindən bağlı bir yaxşı bir fikir dedi. Dedi, yəni Madrid prinsipləri bu, belə deyək də, bu çərçivə sazışı kimi bir şey. Bu, yəni təkliflərdir. Yəni bunun ətrafında hər iki tərəf işləyib razılıqlar. Amma Madrid prinsiplərindən niyə qaçmaq istəyir? Ola bilsin tamaşaçılarımızdan kiminsə xəbəri yoxdur, onu qısaca xatırladın da, nədir Madrid prinsipləri? Bizdə bəzilərində elə təsəvvür var ki, bu Madrid prinsipləri ətrafında konkret nəsə qərar qəbul, amma deyil, bunlar təklif paketidir. Yəni, o prinsiplərdə nə deyilir? Hazırda bizim qaldığımız son yer oradır da, düzdürmü? Bilirsiniz, o prinsiplər əsas orada göstərilən yeganə bir elementdir. Yəni, ondan Madriddən qabaq iki dənə... Aslana var idi, deyəsən. Yox, yox, iki dənə üslub var idi. Mərhələli və paket. Və təzəlicən gətirilən element müvəqqəti status elementidir. Yəni, o paket variantında da, mərhələli variantında da orada məsələlər sadalanıb daha geniş şəkildə. Yəni, hərbi texniki məsələlərəcən orada belə deyə, fikirlər səslənir. Amma müvəqqəti status anlayışı ilk dəfə Madrid prinsiplərində göstərilib. Bu, əsas fərqidir. Yəni, bu nəzəriyə baxaq. Biz deyəndə ki, Madrid prinsipləri məsələ... əsas müvəqqəti statusu nəzərdə tuturuq da hazırda, əsas olaraq. Yox, bir dəqiqə, bir dəqiq. Yəni, gəlin bir şeyi başa düşək. Biz bu məsələləri çox müzakirə eləyəndə bizim tamaşaçılarımız elə fikirləşərlər ki, çünki elə bir Azərbaycanın o Qarabağ məsələsində əsas məsələsi danışıqlardır. Mən onu əvvəldən qeyd elədim ki, təəssüflər olsun ki, danışıqlar vasitəsi ilə biz bu torpaqları azad eləməyə imkanımız olmayacaq. Çünki müxtəlif vasitələr var beynəlxalq ictimaiyyətin yəni bu konfliktlərə təsirində. Yəni, sülhə məcbur olunması belə bir üslub var.
Yəni indiki mərhələdə, indiki Ermənistanın siyasətinə əsas yaraşan, yəni bu üslub olacaqdı. Vasitəçilik artıq özünü göstərib ki, vasitəçilik nə deməkdir? Gəlib səndən bir sənin mövqeyini soruşur, gedib o birisindən mövqeyi soruşur və çalışır ortada nəsə birləşdirsin. Amma nə qədər 25 ildir çalışırlar, yəni mümkün olan bir şey deyil. Yəni bu deyir ki, bu torpaq mənimdir, biz deyirik mənimdir. İndi siz lap orada ən müdrik bir diplomat olsaydınız, bu mövqələ bir-birinə və beynəlxalq ictimaiyyətin əsas səhifi ondan ibarətdir ki, o gərək işğalçıya təsir edəcəkdir. Amma bu təsir olmayan yerdə, yəni yeganə Azərbaycan qalır ki, o işğalçıya təsir eləsin. Və ona görə danışıqlar, onların incəlikləri, onların barəsində, bilirsiniz, biz iki gündə burada qalsaq, onların incəliklərinin barəsində danışmaq olar. Amma onun xeyri mən görmürəm, çünki o da lazımdır. Çünki indiki mərhələdə Azərbaycanın ictimaiyyəti o fikirdədir ki, bu danışıqlar lazımdır. Amma mən istəyirəm, sübut eləyəm ki, danışıqlar torpaqları azad eləmək üçün yox, sadəcə olaraq orada təbliğat aparmaq üçün bizə lazımdır. Bu nöqtəyə nəzərdən biz analiz eləsək, təhlil eləsək, mən hesab eləyəm, daha doğru mövqədə olacaq. Mən üzr istəyirəm, rəsmi mən fikrimi çox üzr istəyirəm, axıra çatdırım. Mən orada sətir arası nəyə başa düşürəm? Tofiq mənim də burada qeyd elədi. Paşinyanın niyə Madrid prinsipləri məsələsində o ifadəni dilinə gətirir? Çünki Madrid prinsiplərini, Tofiq mənim dedi, burada konkret olaraq birinci növbədə məhz mərhələli həlli nəzərdə tutur. Bax, Paşinyan da nə qədər istəsə ona gedə bilməyəcək. Çünki mərhələli həll ümumiyyətlə bu, ən azı danışıqlar yolu ilə bu məsələ həll olunursa, həqiqətən də mərhələli həlldən başqa yol yoxdur. Bax, Paşinyan ona görə, amma inandırıram ki, əgər desinlər ki, yəni belə bir qərar görə, bəli, Azərbaycan deyə biz razıq paket şəkilində həll eləyək. Baxın, görün, onu Madrid prinsiplərində necə yapışacaqlar. Bax, mən bunu görürüm orada. Hər bir halda, yəni bu danışıqlardan bir nəticə gözlənilirdi. Və o nəticə ondan ibarət idi ki, bu danışıqları Paşinyanla aparmaq ümumiyyətlə dəyər yoxsa dəyməz və haraya bu aparıb çıxara bilər. Və mən hər halda düşünürəm ki, bu cavab müsbətdir. Yada salmaq istəyirəm ki, Cənab Prezidentin Serj Sarkisyanla axırıncı görüşləri təxminən 40-45 dəqiqə çəkirdi. Heç də bu belə bir uzun olmurdu. Yəni, bu o deməkdir ki, orada nəsə müzakirə etmək mümkündür. Və bunların çıxıb bayırda deməklə, masa arxasında, danışıqlarında inanın çox böyük fərq var. Həm davranışda, həm dediyi sözlərdə. Və bu baxımdan görün, həm sədirlər də müsbət qiymətləndirdilər bu görüşü və Magirini məlumat alanaraq deyir ki, bəli, burada bu prosesi müsbətə doğru aparmaq üçün müəyyən potensial var. Və düşünürəm ki, o potensial var. İndi istifadə olunacaq, olunmayacaq ikinci məsələ. Baxın, formatla bağlı dedilər ki, otur yerində. Və indi necə ki, əvvəllər Dağlı Qarabağa gedib həmsədirlər məlumatlandırırdılar onları bu danışıqlar barəsində. Elə də olacaq, onları gətirib masa arxasına oturub ki, onları pozitiv fəaliyyətlə məşq olsunlar. Buna yol verilmədi. İkinci, yəni elə belə axı deyildi ki, həmsədirlər görüş ərəfəsində öz bəyanatlarında bir də həmin o Madrid prinsipləri sadaladılar. Məqsəd ondan ibarət idi ki, demək tərəflərə ki, bu görüş, bu platformada bərpa olunur. Üzr istəyirəm, Rasim Məhəm. Özə məhz həmin ardıcılıqla. Yəni, həmin ardıcılıqla. Bərpa olunur. Və baxmayaraq ki, orada Azərbaycan prezidenti əslində o prinsiplara Astana sammitində, zirvə toplantısında ATT-in qoşulmuşdu. Necə ki, Serj Sarkisyan da qoşulmuşdu. Paşinyandan bunu gözləyirdilər. Açıq şəkildə orada elan etmədi ki, bəli, mən də o prinsiplara qoşuluram. Ancaq baxın, onun sonraki dediyi ifadələrdə istifadə olunur ki, biz Madrid prinsiplarının dəqiqləşdirməsi ilə bağlı söhbət etdik, bunu istəyik. Bu nə deməkdir? Bu deməkdir ki, sən bunu danışıq platforması kimi qəbul etmirsən, sadəcə olaraq onların dəqiqləşdirməsini istəyirsən, halbuki təbii o dəqiqləşdirmə Azərbaycan üçün də vacib idi ki, yəni burada bütün mövqələr, yəni hamı, eyni bunu başa düşsəydi, danışıqlar çoxdan nəticə verərdi və həmin o danışıqların prosesi ondan ibarətdir ki, tərəflərin bu prinsiplara, elementlara yanaşmasın mümkün qədər yaxınlaşdırmaq.
Onu da demək istəyirəm, indi Mamedyarov öz indi Moskvada olanda çıxışında deyib ki, sadəcə 90% razılaşdırılıb. Söhbət təbii hamı anlayır ki, o razılaşdırılmamış 10% ən əhəmiyyətli vacibdir və nəzərə alınsa ki, əvvəlcədən danışılıb ki, hər şey razılaşdırılmayanca heç nə razılaşdırılmayıb. Bu baxımdan yəni problemlər hələ mövcuddur, ancaq hər bir halda o deməkdir ki, işi sıfıra endirib, təzədən nə isə işləməyə ehtiyac qalmayıb. Yəni, o mətn ki, hansı üstündə işlər və yaxınlaşma gedəcək, mövcuddur və danışıqlar davam oluna bilər. O ki, qaldı məcburiyyətə. Yəni, hamı məcburiyyətin, bəli, sülhə məcburiyyət, o deməkdir ki, tərəfləri, üzr istəyirəm, qulaqlarından tutub böyük dövlətlər otururlar masa arxasına, deyirlər ki, bunu imzalamalısınız, imzalamasanız burdan çıxmayacaq. Yəni, Camp David kimi. Dayton, yəni bu da Dayton, olur. Dayton, yəni, belə üsula hələlik heç kəs gedmir. Ancaq, baxın, Paşinyan getdi Brüsselə, zarayırdı ki, biz demokratik inqilab eləmişik, bizə pul verin, dedilər, yox. Dirsəyi görsətdilər, 10 milyon avro. Yəni, indi heç Ermənistan üçün də 10 milyon avro pul deyil. Bunlar ikilə Avropa Birliyindən 200 milyon avro pul alırlar. Buna əlavə 10 milyon avro verdilər. Bu dedi ki, mən gedib Yerivanda oliqarxlarımın hansısını qulağını kəssəm, bundan çox pul əldə edə bilərəm. Dedilər, get kəs. Vermədilər və dedilər ki, Qarabağ konflikti ilə bağlı irəliləyiş olmadan pul görməyəcəksiniz. Getdi Tanyanın bu Amerikada sarsaqlanmağının səbəbi bilirsiniz nədir? Ermənistanın müdafiə naziri gəlib ABŞ-a, onu Pentagona dəvət etmədilər. Bəli, bəli. Onu ilə heç Pentagonda heç bir səviyyədə danışmaq istəmədilər. Və onun gedib o diaspora qarşısında belə danışmağının, əslində o mesaj təkcə Azərbaycana deyildi və o diasporadan pul istəmək deyil. Bu, müəyyən mənada, elə bil ki, ABŞ-ı da hədələməkdir ki, onların Azərbaycanda maraqları var, böyük maraqları var. Neft maraqları, qaz maraqları, kommunikasiya maraqları ki, yox, bizə pul verməsiniz, gicliyər və nəsə bir əlimizdən xata gələ bilər. Bu da olmur demək, ancaq bunun müqabilində ona yenə də heç kəs pul verir. Misal, üzr istəyirəm, mən Rasim əlimin dediyinə bir əlavə eləyim. Yəni, o düzdür, Rasim əlimin bildiniz də, Paşinyanın özünün də bu yaxınlarda, elə bu həftənin əvvəli deyəsi, bir giləyə oldu, bir bəyanat verdi ki, o jurnalistə qarşısı deyir, hə, Amerikaya deyir, mən deyir, izah çatdırdım ki, yəni, biz başa düşün, biz belə bir demokratik inqilab, biz yəni demokratik quruq, yəni qərb deyir, amma biz onlara əhəmiyyət vermədilər, heç deyir onlar səhvini. Hə, yəni birbaşa səhvini deyir, heç belə fikir də vermədilər. Maraqlıdır ki, Azərbaycanın müdafiə nazirinin də Tonayanın həmin o bəyanatına çox kifayət qədər sərt bir cavabı oldu. Dedi ki, əgər belə bir şey olsa, mən onunla Yerevanda görüşəcəm. Cavanşı deməm, siz bayaq xatırlatdınız ki, Tonayanın hərbçi olsa bu cür əsərsəm söz deməzdi. Bizim müdafiə nazirimiz, peşəkar hərbçi olan nazirin bu bəyanatı nə dərəcədə yerində və adekvat idi və ümumiyyətlə, indiki vəziyyətdə Ermənistanı o sülhə məcbur etmənin hansı yolları ola bilər? Məhəllə səhv edirəm ki, Azərbaycan müdafiə nazirinin dediyi nəinki yerindədir, o tamamilə haqlıdır və mən belə səhv edirəm ki, istənilən anda biz hərbi amildən az istifadə edirik. Mənə gəlir ki, diplomatik yolla aparılan danışıqlar hərbi təzdiqlərlə müşayiət olunsaydı bu vaxta qədər, bəlkə indi nəticələr də biraz fərqli ola bilərdi. Cavanşir müəllim, o təzdiqlər mövcuddur, biz indi onu vurgulamırıq, ancaq həmin onların o gicdəməkləri başlayanda biz axı, Tanyan söz deyir, biz isə 10 min adamın iştirakı ilə, minə yaxın ağır texnikanın iştirakı ilə həmin o cəbhə xəttinə yaxın bölgədə təlimləri başlamışlar. Və bu əsas təzdiq elə budur. Aprel döyüşləri oldu, günlüt oldu. Demək, vaxtı çatıb Rasim müəllim yenə. İstənilən halda danışıqlar, əlbəttə, belə mürəkkəb münaqişənin həlli demək deyil. Bu, bir mənalı şəkildə belədir. Amma Tofiq müəllim dediyi kimi, danışıqlar, əlbəttə, Azərbaycan öz mövqeyinin təbliğatı baxımından, bütün dünya ictimaiyyətinə, Azərbaycanın mövqeyini başa salmaq, göstərmək və daim bunu xatırlatmaq baxımından olduqca vacibdir. Necə ermənilər üçün, o qədər də bizim üçün, bəlkə bizim üçün daha çox vacibdir. Çünki əgər xatırlayırsınızsa, Ermənistan ilə Azərbaycan arasında heç bir kontaktların olmadığı bir vaxtda, dünyanın bir çox bölgələrində və xüsusilə güc mərkəzlərində belə hesab edirdilər ki, Azərbaycan Ermənistana hücum edib, Azərbaycan Ermənistana təcavüz edib. Elə 1990-cı illərin əvvəllərində, istər Amerikada, istər Avropa ölkələrində təsəvvür tamamilə əks
əksinə idi. Regionda baş verən hadisələrin tamamilə əksinə olar təsəvvür edirdilər. Ona görə Azərbaycan danışıqlarda fəal iştirakını davam etdirməlidir. Amma bu danışıqlar sadəcə danışıqlar olaraq belə ciddi, mürəkkəb bir məsələnin çözülməsinə kifayət deyil. Ona görə mən belə hesab edirəm ki, hərbi nazirimizin verdiyi bəyanat təkcə bəyanat kimi qalmamalı və hərbi təzyiq diplomatik fəaliyyətlə yanaşı və nəinki kabinetlərdə hərbi təzyiq bütün təmas xətti boyunca hər zaman davam etməlidir. Çox minnətdarım. Tofiq müəllim, mən sizə belə bir, necə deyim, yeretik bir sual vermək istəyirəm. Əgər, belə deyək də, əgər səfeh səslənsə və çox sadə löv, çox belə yersiz görünsəm, hamıdan üzr istəyirəm. Deyirlər ki, Azərbaycan danışıqları Dağlıq Qarabağla davam etdirsin. Ermənistanın belə bir tələbi var idi. Niyə də yox? Bəlkə Dağlıq Qarabağı bütün kənar təsirlərdən təcrid eləsək, bəlkə elə onlar doğrudan razılaşacaqlar bizim sülh təklifimizə. Yəni, belə bir şey ola bilərmi? Bilirsiniz, bəzən biz istər-istəməz bəzi erməni təbliğatın stereotipinə elə bir öyrəşirik və uyğunlaşırıq. Belə bir məfhum Dağlı Qarabağ yoxdur. Orada işğalçı administrasiya var, hansı ki, Ermənistanın pulu ilə, sonra erməni vətəndaşların vergilərlə toplanan pulu ilə, orada ordu saxlanır. Özdə ordu, cənab prezident dediyi kimi, 90%-dan çox Ermənistan vətəndaşlarından ibarətdir və s. Baxın, görün, onların seçki sistemi birdir. İki dənə prezidenti elə bir o bölgədən, Azərbaycanın bölgəsindən seçilib, 20 ildir Ermənistanı belə deyək də, idarə edirdi. Yəni, hansı sahəni götürsəz, görəcəksiniz ki, orada müstəqillik dırnağı arası. Heç yanda yox. Yəni, danışılası kimsə? Bir dəqiqə. Onlar da eləyirdilər ki, sizin ərazinizdə mən görüşündə 20% işqal ediblər. Ermənistana deyir 100% işqal ediblər. Yəni, ikinci məsələyə qayıdaq. İndi bəzən bizdə də deyirlər ki, bəs mütəxəssislər də deyirlər ki, bu tələbləri Ermənistan ictimaiyyəti qəbul eləməz. Bəs biz niyə Azərbaycanın ictimaiyyəti mövqeyindən barəsindən çox danışmırıq? İndi bəs mən tənqid eləyirəm də bu danışıqlar prosesi və tənqid eləmələ realistik bir baxış verirəm ki, onların öz yeri var. Onlara da çox əhəmiyyət kəsb eləmək lazım deyil, ümidlər bağlamaq lazım deyil. O sadəcə olaraq, yəni, üç dənə əsas amil var hər bir müharibədə. Azərbaycanın dövlət olaraq stabilliyi, ki, dövlət institutları normal işləsin və biz müharibə apara bilək. Müdafiə imkanların təşkil olunması və genişlənməsi və üçüncü, beynəlxalq rəyin bu və digər şəkildə bizə müsbət formalışdırılması. Baxın, görün, Ukraynanı götürək. Onların problemində sanksiyalar da qəbul olun, iki gündən bir bəyanatlar verib, bəyəm onlar torpaqları azad eləyiblər. Yox. Gürcistanı götürək. Az qalıb NATO-nun üzvü olacaq, filan, beş məkan. Hər bir yerdə onları tərifləyirlər, ərazi bütövlüyü barəsində bəyanatlar və torpaqları qaytarıblar, yox. Deməli, əsas məsələ bu danışıqlar deyil. Bu sadəcə olaraq bizim mübarizəmizin bir hissəsidir. Beynəlxalq arenada. Və salam. Ona görə onlarla danışaq istəyik, onları bir yan-bayana qoyaq, ardıcıcılığına onlarla danışaq. Heç bir fərqi yoxdur. Ona görə mən deyirəm ki, format ikinci dərəcəli məsələdir. Vacib məsələdir. Vaxtı ilə böyük nailiyyət olub. Hörmətli cənab prezident o vaxtı uzun görənli məsələsi nəticəsində biz indi bu formatı Heydər Əliyevi nəzərdə tuturuq. Yəni, baxın, görün. İndi ermənilər ayılıblar 20 ildən sonra. Düzdür, yoxsa yox. İndi də deyirlər ki, bəs bizə nə oldu, bəs 20 ildən sonra onlar bu səhvi başa düşüblər. Aydındır. O, sizin sualınıza cavab oldu. Siz dediniz ki, bəlkə onların da. Yəni, mən bunu demək istəyirəm ki, bəlkə onlar doğrudan məntiqlə, ağılla yanaşdırlar. Görərlər ki, elə Azərbaycan... Onların ağlı olsaydı, bu işlərə başlamazdılar. Bilirsiniz, mütriflərlə danışma heç bir ehtiyacı yoxdur. Mən sizə açıq deyim. Onların təlimatları, mən dəfələrlə onu görmüşəm, danışıqlar vaxtı. Təlimatları Kazimirov axşamlar Qastinçaya çağırırdı öz nömrəyə, təlimatları verirdi.
siz nədən danışırsınız? Onlar dünyadan bir xəbər adamlardır. Belə aləti hansısa bir... Alətdirlər. Alətdirlər də provinsial bir insanlardır. İndi onları gətiriblər beynəlxalq danışıqlara. Yüzlərə səhvlər bıraxıblar və s. Nəzərə alsaq ki, Ermənistan özü həmişə alət rolunu oynayıb. Bəli, bəli. Bu bölgə Ermənistanın, yəni alətin aləti rolunu oynamaq iddiasındadır. Ona görə əsas məsələləri biz dəqiq görməliyik və bizim ictimaiyyətə bunu göstərməliyik ki, ay ictimaiyyət, hər dəfə bu görüş olanda gözləməyin ki, orada nəsə olacaq. Eyfariyyə lazımdır. O, eyfariyyə lazımdır. Və biz təbliğ eləməliyik ki, bizim ictimaiyyət təzik eləyir hökumətə ki, müharibə lazımdır, torpaqları azad eləmək lazımdır. Bəs nə qədər onlar gözləmək? Bəli, yəqin hamısın yadımızda olan vaxtlar vardı, dövrlər vardı ki, həmsədirlərin bölgəyə hər səfəri az qala hadisə kimi qarşılanırdı, ciddi hadisə kimi həm mediada, həm ictimaiyyətdə. Amma artıq həmsədirlərin səfərləri uzağı bir cümləli bir xəbər kimi yayılır, ondan oyuna keçmək. Yox, daha çox bu dəqiqə, misal, onların səfərləri başmaq seyri kimi qiymətləndir. Bəli, qulaqlağa salırlar. Başmaq seyri də yəni. Bəli, və çoxdan da adlarına diplomatik turist qoyub möhür vurublar. Təəssüf ki, bizim vaxtımız daralmaqdadır və mən verilişimizin ənənəsinə uyğun olaraq indi dəyərli ekspertlərimizdən xahiş edəcəm ki, apardığımız bu müzakirələri qısaca bir neçə cümlə ilə yuvarlaqlaşdırıb, məğzini, substantiv məğzini bizə çatdırsınlar. Rasim müəllim, buyurun. Düşünürəm ki, bu danışıq round əvvəlkilərindən fərqli olaraq uzun iki əməlidir. Və mən əslində hansı bir nəticənin əldə olunub, olunmamağı ilə bağlı düşünürəm ki, Azərbaycan rəhbərliyi özü üçün yaydan oyana keçməyərək cavab tələb edəcək və bu hiss olunur. Cavanşir müəllim. Bayaq söylədiyim kimi bunu yeni mərhələ hesab etmək olar, lakin Rasim müəllimdən razıyam ki, bu çox uzun çəkməməlidir. Ən azı bu il ərzində Azərbaycan hökuməti, dövləti bir daha danışıqların gedişinə baxaraq, proqnozlaşdıraraq, bəlkə daha fərqli qərarlar qəbul etmək məcburiyyətində qalmış olsun. Və eləcə də bu münaqişə, bu danışıqlardan əgər biz real nəticə gözləyə bilmiriksə, gözləmiriksə, o zaman digər beynəlxalq strukturlar, o cümlədən Avropa Birliyinin digər institutlarının da bu münaqişənin çözülməsinə daha yaxından cəlb etməyə ehtiyac var. Tofiq müəllim. Venada olduğu kimi, gələn raundlarda da bəlkə baş versə, biz onları istifadə eləməliyik ki, o ermənilərin anneksiyonist, agresiv siyasətini tam şəkildə ifşa eləyək. Və gələcək raundlarda, nazirlərin görüşlərində də, hər bir raundda elə şərait yaratmalıyıq ki, Ermənistanın işğalçı siyasətini dünya birliyi qarşısında ifşa eləyək. Sahil müəllim. Mən də bütün deyirlərlə də qoşuluram. Misal, bilirsiniz də bizim həmişə bir zarafatımız var. Hərdən bir deyirik ki, o hava özü pıçıldayır. Yəni, son reallıq artıq doğrudan da pıçıldayır ki, artıq o qoxu gəlir ki, Ermənistana doğrudan da bir ciddi qulaq vurması verməyin vaxtı çatıb yenə. Amma bir məsələ var ki, burada Tofiq müəllim mən çox razıyam. Sadəcə olaraq bizdə yenə deyirəm, həmkarların da hamısı bunu qeyd elədik. Biz obrazı desək, qamçı və kökə siyasətinin hər ikisindən istifadə eləməli. Və Tofiq müəllim, amma bir məsələ var da, hərbi əməliyyatları üçün biz bilirik ki, o bir siyasi məqam var da, o mövcud məqam gəlib yetişməlidir. Bax, orada da mən Tofiq müəllim tam razıyam ki, bir tərəfdən, biz əlimizdə Ermənistanın işğalçılıq siyasətini ifşa elədikcə, ardınca bir-bir, bayaq o həmkarlarımız da qeyd etdiyi kimi, bütün o birisi qurumlar da artıq bizim o qulaq burmamıza, belə deyək də, artıq belə beynəlxalq hüquq çərçivəsində artıq bərarət qazandıracaqlar ki, bəli, demək, şərait yaranıb, bu siyasi, bax, onunla izah olunur. Və mən də düşünürəm ki, yəqin ki, tezliklə belə bir məqam olacaq. Çox təşəkkür edirəm hörmətli ekspertlərimizə. Siz onların realist və realizmdən doğan azca pessimist fikirləri ilə tanış oldunuz. Bəli, doğrudan da bir problemin həlli 20 il uzananda mən də razıyam ki, nikbin olmaq çətindir. Amma həm də o fikirdəyim ki, nikbin olmağa müəyyən qədər bizim əsasımız da var. O əsasların ən böyüyü isə budur ki, hazırda 3-cü il dönümündən bir neçə gün keçən aprel döyüşləri var yaxın təcrübədə. Həmin döyüşlərin növbəti dəfə təkrarlana biləcəyini isə heç kim heç vaxt istisna eləməyib. Görüşərik qələbə günlərində həm də. Sağ olun.